Rezidentura proqramının doktorantura kimi qəbul edilməməsi və yaxud daha konkret dönüb desəm, doktorantura Azərbaycan Respublikası ömür boyu təhsil üzrə milli kvalifikasiya çərçivəsində 8-ci səviyyə olaraq qəbul olunur və dünyada, eləcə də Türkiyədə, Almaniyada, İngiltərədə, bütün ölkələrdə rezidentura proqramı qarşılığında olan istər asistanlıq illəri, istərsə Almaniyada olan mütəxəssislərlə danışanda oradakı qanunvericiliyə baxırıq. Bütün mərhələlərdə bu 8-ci pillədir. Yəni bunun üzərinə yenidən bir doktorantura oxumağına dünyada heç bir şəkildə ehtiyac görsənmir və aydın bir şəkildə UNICEF-in də demək ki, təhsil standartları adı altında olan sinifləməsində həmin 8-ci sinifə bərabər tutulanlar içərisində həmin rezidentura da var. Ona görə bugün burada deyərsiniz təzad hardadır? Təzad çox açıq bir şəkildə. Əgər bu 8-dirsə, onda 7 nə olur? Çünki Azərbaycanda ali tip təhsili baza təhsili olaraq qəbul olunur. Halbuki 6-cı səviyyə olaraq bu baza tip təhsili nə Türkiyədə, nə Avropanın heç bir ölkəsində yoxdur. Yəni biz Sovet sistemi, təhsil sistemi ilə Avropa təhsil sistemi arasında sanki ortada qalmışıq və bu simbiyozdan real nəticə əldə etmək olmur və bunlar sadəcə bir sənədləşmə və qanun məsələsi deyil. Bu, bir mənalı bir insanın həyatına təsir edən çox önəmli faktordur. 28 yaşına gəlmiş bir ixtisasçıya yenidən biz dönüb deyirik ki, elmi iş yazmaq istəyirsənsə, yenidən doktoranturaya və magistraturaya girməlisən. Bu, əslində, insan hüquqlarına əksdir, çünki başqa sahələrdə, hüquq sahəsində, mühəndislikdə belə bir şey yoxdur.